Mübaliğəsiz demək olar ki, Rusiyadakı son dəyişikliklər siyasi təhlilçilər və politologlar arasında ən çox müzakirə olunan mövzulardandır. Əlbəttə, biz də etiraf edirik ki, bu mövzu özlüyündə çox maraqlıdır, amma bizi daha çox onun Dağlıq Qarabağ danışıqlarına təsiri maraqlandırır. Çünki sual yaranır, yaxın gələcəkdə bu müstəvidə nələr gözlənir? Düşünürük ki, hələlik Rusiyada növbəti hökumətin formalaşmasını gözləmək lazımdır. Çünki mümkündür ki, Xarici İşlər Naziri Lavrov bu yeni hökumətin tərkibinə daxil olmasın. Məlumdur ki, Mişustin başnazir təyin oldu. Xatırladaq ki, qeyri-rəsmi məlumatlarda bildirilir ki, bu adamın rəsmi İrəvanla, onun siyasi və işgüzar dairələri ilə sıx təməsləri var, üstəlik qeyd olunur ki, onun anası ermənidir. Dağlıq Qarabağ danışıqlarına gəldikdə isə artıq xəbər verilir ki, ayın sonunda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında növbəti görüş baş tutmalıdır. Məlumdur ki, bu görüşlər bir qayda olaraq Rusiyanın vasitəçiliyi ilə həyata keçirilir. Odur ki, dərhal sual yaranır ki, bizim Ermənistanla danışıqlar aparmağımıza, ən əsası da Rusiyanın vasitəçiliyi ilə baş tutacaq bu prosesdən hansısa bir pozitiv irəliləyişlər gözləməyimizə dəyərmi? Əvvəl bizim işlərimiz Rusiyanın erməni kökənli naziri Lavrovdan asılı idi. İndi isə Rusiyanın hətta baş nazirinin də yarı erməni olduğu, yəni Mişustinin də anası erməni olduğu deyilir. Bununla bağlı nə demək olar? Belə ki, xarici siyasəti istənilən prezident respublikasında, o cümlədən də Rusiyada baş nazir, xüsusən də nazir yox, prezidentin özü formalaşdırır və Rusiyanın timsalında bunu əlbəttə ki, prezident Putin edir. Azərbaycanın isə onunla əlaqələri çox, özü də lap yüksək səviyyədədir. Amma Rusiyanın müttəfiqləri ilə münasibətləri nə dərəcədə səmimi və etibarlıdır. Məsələ də elə bundadır ki, Moskvanın çox tərəfli əməkdaşlıq mədəniyyəti hətta indinin özündə, 21-ci əsrdə belə çox acınacaqlı səviyyədədir. Çünki Kreml yorğanı daim özünə tərəf çəkməyə adət edib və bu adətini tərk etmək fikrində də deyil. Əlbəttə, erməni kökləri ehtimal olunan bir şəxsin Rusiyanın baş naziri təyin olunması bizi təlaşlandırmalıdır. Ən az ona görə ki, hökumətdəki indiki təyinatlar gələcəkdə hakimiyyətin tranzitində də hansısa formada əks oluna bilər. Amma Dağlıq Qarabağ münaqişəsinin artıq 30 illik tarixi var və bu illər ərzində başqa nazirlər və baş nazirləri də olub, amma bu hansısa pozitiv və yaxud da ciddi bir irəliləyişə gətirib çıxarmayıb. Bu səbəbdən baş nazir cənab Mişustin həzrətləri yox, bir başqası, qeyrisi olsaydı belə yenə də heç nə dəyişməyəcəkdi. Çünki Rusiyanın tarixi 100 illərlə ölçülən bir Qafqaz siyasəti var və ermənilər bu siyasətin yalnız bir komponentidir. Odur ki, danışıqları davam etdirməyə dəyərmi sualına cavab daha çox İrəvanın siyasətindən və davranışından asılı olacaq. Amma biz də razıyıq ki, nə vaxtsa bu sualı bütün ciddiliyi ilə qoymaq lazım gələcək. Hələlik isə ilk növbədə Rusiyadakı islahatların başa çatmasını gözləmək və Paşinyan hakimiyyətindən Dağlıq Qarabağla bağlı əsl planlarını aydınlaşdırmaq lazım gələcək. Bu məsələdə prinsipcə elə bir sirri məqamlar yoxdur və Moskvanın, eləcə də İrəvanın niyyət və planları yetərincə məlumdur. Amma qeyri-məqam da çox yaxşı bəllidir. Bu vəziyyətdə tək biz deyilik. Ukrayna, Moldova və Gürcüstan da bu haldadır. Onlar da daha əlverişli məqam gözləyirlər.